안 봐. 안 봐. 안 봐. Dünən bir, bugün iki. Nə olub? Sənə gəlmişəm, xanım. Kimin üçün? Sənin üçün. Mənim üçün? Sənin üçün. Ey, ağan üçün. Bir vənkəsi üç şahiyyə. Sənin üçün havayı. Ver bura görüm. Ali, qapını ört. Baş üstə. Allah sən saxla, Allah sən saxla. Allah sən saxla. Quşay, moya maliyyə, quşay, nuşdan quşay. Ağa, ay ağa, pəna gətiriblər, girvənkəsi beş şahiyyə. Nə? Beş şahiyyə. Qəllət çəli on deyən adam. Mən 70-ci illərdə girməngisinə bir şah verərdim. İndi nə buyurma taşı olub? Ağa, almayın. Nə olsun ayağa? Mən çox danışdım mı? Girməngisi bir şah ver, qov geçsin. Ağa, bək alım. Ətə kübrə, moy uraq da. Niçini? Ədə kübrə, ni moqət bərəşni? Niçini? Gicdi də gic! Ağa, Hacı Mürsəl ağa gəlbi. Nə?
Hə? Təkdir? Yo, üç nəfərdilər. Paho, şey düşdüydə. Tökəllərimi yum. Görəsəm, nə istəyir? Aha, bəlkə dim evdə yoxsan? Yox, gözlətmə, de gəlsinlər. Baş üstə. Moya maliyə, quşay, nuşlə quşay moya maliyə. Hara gittin? Quşayda. Esselamun aleyküm. Esselamun aleyküm. Hoş gelmişsiniz. Hoş gelmişsiniz. Hoş gelmişsiniz. Vermerem. Atamın görünü and olsun vermerem. Vermerem dedim vermerem. Vermerem yüz vurmuyor. Sakıp biz gelmişiz. Ayağa. Yakşı. Buyurun eyleşin. Ya Allah. Eşitirem sizi. Hazim Hüseyin ağa. Ağa Musa. Bu Ələddin, mömin bir bəndədir. Rəhmətli atasını yaxşı tanıyırdı. Bir yerdə ziyarətə gəlmişdi. Kişin də olmasın, mənim əziyyətimi çox çəkib o zaman. Sən də bilirsən ki, bu yazıq uşaq bir parça torpaq sahibidir. Quyu qazdırır. Nöyüd də çıxmır ki, çıxmır. Çıxmır ki, çıxmır da. Bütün var-yoxu qurtarıb, ona görə də məcbur olub, bizi gətirib sənin yanına. Atam, atam, zəhmət çəyib gəlmişsiniz. Çox sağ ol. Mən bu cəncəl adama pul etibar eləyə bilmərəm. Niyə? Desəm ki, yoxumdur, yalanlar. Allah şükür, varımdır. Amma vermirəm. Üzrümü vermirəm, vermirəm. Ağamız, axı sən bilirsən ki, hər şərəşür adam üçün biz sənin yanına gəlmərik. Həzi. Elə bilirsəm, pulu töküblər qapan dibinə. Gedirək nə adə istəyir, yıxsın, hə? Ağa Musa, ant verirəm səni inandığıma. Bizim sözümüzü gəl yerə salma. Atam, atam, yaxşı. Üz vurursunuz, sözü yerə salmıram. Gördüm. Amma bir şərtim var. Buyur. Azim Hüsa, o şeyi ki, borcumu istəyəndə, pulumun əvəzinə mənə göstərəcək, qoy onu elə indidən göstərsin ki, sonra mənə yandırmasın. Ağa, nə danışırsan, nəyi göstərsin, heç nə başa düşmürəm. Nəyi göstərsin deyir? Deyirəm, sözüm yox. Mənədir, mənə. Borc verməyinə verirəm. Allah tova rəhmət eləsin. Amma o şeyi hindi göstərsin ki, sonra mənə ağır gəlməsin. Ayğa, Hacı Zeynal Abdin ağa gəlib. Deyir ki, tez giyinib gəlsin, gözləyirəm. Hacı Müsəl, sən oturun görü. Qoy çıxıb gəlsin işinə gücünə. Mənim əlettiğin kimi adama verəcək tanxama, atam-atam. Gel işini dalayacağım. Vallahi şu avan dələsin ağa Musa. Çox sağ ol ağa Musa. Razı qaldım. Səhər-səhər, neçinin qapısı açılmayıb, kör əsasını dirədi. Gəlib bütün günümü göy əskiyə düyünlədilər. Həzəl Abdın məndən 5-10 min qoparıb almasa, əl çəkməyəcək. Ağa, bəlkə deyim evdə yoxsa nə? Yaxşı-yaxşı, sən öz işi gör günə. Əki, mənim ağzım nədir ki, ya? Həzəl çağıra mən gedməyəm. Cəmaat bilir ki, mənim üstümə göndər. Soruşacaqdım axı səndə, nə oldu, qız ərə verdin? Həli, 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 mütləqə, mütləqə, inciyərəm, aş, inşallah, sağ ol. Ayşa, ay bala, deyəndir, qoy işimi görə. Salam, ayağa. Aleyküm. Ayağa. O günkü buruq fontan burda, bizə xələt boyun oldun axı. Deyirəm ki, o boyda fontanın qabağını kəsmişik. Görsən də. Əleyküm əssalam. Qurban olum ayağa, o boyda fontanın qabağını kəsmişik. Cəmaat gözləyir axı, xələtimizi və... Bu nə danışa, əzi?
Məndə o da tanxanı. Hə. Ay, əzi. Sən belə güləndə mənim ürəyim davamın altına gedib çıxır. Nəşi? Ay, rəhmətliyin oğlu. Əziymisən bu işlərindən də. Ağamısan, nəyə qoyum, nəyə axtarır? Adama qalan ad olacaq. Tikdirdiyimiz bu binalar balalarımızındır. İndiki kimi fürsə, heç vaxtə düşməz. Əkiblər yemişik, əkirik ki, yesinlər. Aa! Biz də bu yetim yesirə sahib durmasaq, kim duracaq? Güya! Bu millət oxuyub alim olandan sonra gəlin mənim başıma taz qoysa. Məsələ tacdadır bəyə. Bax, Allah da rəhmət eləsin. O boyda xəstəxana tikdi. Savab yiyəsi oldu. Amma o riyalı məktəbin yarım çıxalmış binasına baxanda bilirəm ki, xəcalət çəkirsən. Yox, ağamısa, hədi. Deyinən hə, hə. Atamata, nə şəhədiyim axı? Bax, qalıb üçüncü mərtəbəsi. Kömək elə tikib qutaraq binanı. Uşaqlar məktəbə getsin. Müsəlman balalar da sənin pulunu oxuyub adam olsunlar. Nə olar? Əl tutmaq əlidən qalıb. Deyirəm, adam ölməyir. Ağamısa, sən mənə qulaq atırsan, yoxsa sayında sanırlə, hə? Taqsır mənim özümdədir. Astoriyanı, Novi Evropanı. Banisi tikdirdi, su çəkdirdi, pul verdi. Neçə-neçə bina tikdirdi? Atam, bula da mən özümün o dünyaya aparmayacağım ki. Bu da işte sən Allah əzi. Hər yerindən duran deyir ki, ağamızsa simişdir. Əli qısıqdır. Pul xərcləyən döyür. Aki atamı yandırıblar, Adımı qoyublar simiş. Hay, atamdan simiş al. Pulu qazanmağa nə var ki? Kişi odur pulu, xərcləməyin təhərin bilsin. Ay, əzi, mənə də görüm, bu xeyriyyətçiliyinlə hara gedirsən, hə? Allah bu pulu mənə onlara görə verib. Mən onlara görə cavab deyəm. Dünyada elə belə heç bir şey olmur. Ay, əzi, bina Allah bilir nə qədər pul götürsün. Məndə o qədər tanxanı. Atam, sən boş yerə pul xərcləyərsən. Səni böyülmüş, yeri gətlə yemeyecek, keser, dertlərin qıbı keserəsin. Abala burada saxla görün. Salam əleyküm. Salam əleyküm. Hə, bala. O duxanı xəzəyini bura çağır görüm. Baş çağır. Aç.
Məhəmməd, hadi sən çağırın. Tez elə. Tərpən görüm. Yaxış görürüm. Hər vaxtın xeyir olsun, ayəcək. Qədəmləri mübarək olsun. İstəyirsən ayağın ətlə bir quzcu kesi var, hə? Ayəcək, xeyir ola. Sən işin də öl, indi görərsən. Bu ağaları qonaq elə, qulluqlarında dur. Baş. Qoy ürəkləri nə qədər istəyir, yeyib içsinlər. Hesabı uşaqlarla göndər mənə. Güzüm üstacı. Həzi, daha bu qədər yoxdur. Sürəvə. Dədə! Ha! Bu dəfə də baxdınız getirə o. Nə olur? Hacı ağa, sizi qonaq eləyə o. Açacaqam, səxavət, sandığı bıraqızını. Yaxşı, buyurun içəri, keçin. Gəlin doğru. Mirzə, nə deyirsən? Keçək. Nə deyirəm ki? Ha, oxuyarsan. Sağ ol, əmə. Salqi, şərab ver ki, gözüm salqarındadır. Gövsər mi salıb bal deyəcəm? Ya, qardaşdadır. Sənə yaraşmadı. Kes eləyəcək. Heç, işte. Ağa Musa, quyularda işlər necə gedir? İşlər, əkin nə bilim, işlər nə o verin kimi? Bazı əmni güdək. Əli. Ara üstü göz çıxartır, nə qədər çıxartır. Sən Allah, sənin bu Nobellərlə Aron necədir? Həzi, onlar əldən zirəydilər. Bazı onlar mən ölüm. Dünyanın o başından durub gələsən, torpağı qazıyıb içindən növü çardasan, bu hər adam işi deyil. Bunlar hələ nəsilli ilə belədilər, ha. Babaları yerdən dəmi çardırmış. Ataları bomba qeyran olub. Özlədir belə. Sən bunların nəslini hardan tanıyırsın? Həzi, babalarımız cür olub. Postanda oğun qardı da şimdə. Ağa Musa, sənin fəhlələr və nə fəaliyyirlər belə? Saxla, saxla, saxla. Aki, Aki, yaxın gəl görün. Aha, Allah saxlasın oğlun ağa İsmaili, bizi eşitdi. Yaxşı işləyənlərin hərəsinə bir kəllə qayan, 5 manıt da pul verir ayağa. Allah onu sizə çox görməsin. Allah onun cibini həmişə pullu eləsin. Aha, baba. Ağay, quyu fontan üləyəndə cəhənnəm oyunun qabağını almaq nə çətin idi?
Erkin, rədd ol! Ağa, ağa! Ağa, xoş gəlmişsin. Ay sən! Ağa, o qəndimini vermə lən! Çəkil görüm yana! 5 manatı görüm! Ağa, 5 manatı görüm! Tut görüm! Mənə düşür, hala oldu. Ham da çox qışqırıb-qışqıran mən olmuşam. Bunu oyunu çağırsam belə. Ayağa. Ayağa, söz verdin hələ. Yaxşı. Səninlə sonra danışaram mən. Həcrin əyibdir. Ah, Amalia. Ah, Amalia. Ah. Dayan. Dayan! Xain! Bohemiya meşələrini unutma! Hanı sənin andın? Sən heç bir zaman bizdən ayrılmayacağına and içdin! Xain! İndi sən kimin üçün bizdən ayrılırsan? Bax, Karl! Bax! Bax bu yaralara! Bunları tanıyır mısan? Sən bizimsən! Biz səni ürəyimizin qanı ilə almışıq. Sən bizimsən. Gedək bizimlə. Gedək! Roller vuruldu. Biz çox qurbanlar verdik. Amalia da onlardan biri. Artıq hər şey. Artıq hər bir şey bitdi, getdi. Mən bu yoldan dönüb atamın yanına qayıtmaq istəyirdim. Göylər başqadır istəyirmiş. Yaxşı, mənim daha sözüm yoxdur. Gedəyin dostlar! Dayan! Avvalca bana öldür, sonra istədiyin yerə gedə bilərsən. Mana acıyın, yalvarıram sizə. Of, yoldan çəkil qız! Yox! Mən arvad öldürən deyiləm! Demək, sən ancaq... Qoşmaqlar öldüra bilərsən! Siz! Siz, ey şeytan şayırları! Sizin başınız iradəsiz bir bardaqdır! Barı siz bana yardım ediniz! Öldürünüz məni! Ay, əcəyim, buramsın ağıldı axı! Bilirəm nə ağıldı, yalandı, amma qoy görə nə dürdü! Bir nəfər də olsun, dost tapılmadı! Onların da arasında bir dost yoxdu. Yaxşı. Yaxşı. Onda mən özüm gedib, özüm üçün onun yolları taparam. Əzi, məni burnu götürmüsən. Səbrin olsun. Dayan, sən nə edirsən? Mən hələ sağam. Karlın nişanlısı, Karlın öz əlində ölməlidir. Mən bütün qanunlara qarşı çıxıb, dünyanı qanunsuzluqla idarə etmək istəyirdim. Mən indi müthiş bir həyatla üzə dayanmışam. Artıq olan olmuş, keçən keçmişdir. Həyat böyük bir qurban tələb edir ki, o da mənəm. Kifayətdir, bu günlük bəs. Xoş gəlmişsiniz, ay hacı. Sağ olun. Dostlarımızla... Əlimizdən gələn idi. Afərin, afərin. Çox sağ olun ki, bizi yada salmışsınız. Dinanı yandırdılar, elə bildilər əl çəkəri bu işdə. Xeyr, iki dünya bir olsa da Bakıda teatr olacaq. Düzdür, mütləq. Heç bir qüvvə bizə mani ola bilməz. Əgər bilseydiniz ki, mən bunu elə belə dəb xətrin eləyirəm, baş qoşmazdım. Sizin yanğınızdır məni alovlandıran. Qeyrət lazımdır bu işdə. Qeyrətsiz adamı sənətə yaxın qoymayın. Çaş başsalar sizi, pozar sıralarınızı. Mən sizə həmişə kömək eləyəcəyəm. Çox sağ ol, Hacı. Ağamısa da həmçinin. Hacı, mən teatr zat qanmıram, ha. Mənki bir quydu, bir də nöyət fontanı. Məndən kömək gözdə münatam atam. Hə-hə-hə.
Day durdu, day durdu. Aşıqma verdən. Ala vermirəm, get işimin dalıcan. Ala vermirəm. Get işimin dalıcan, get Allahım versin. Ala vermirəm, get işimin dalıcan, get Allahım versin. Yer gel, get işimin dalıcan. Get işimin dalıcan, vermirəm. Get işimin dalıcan. Get Allahım versin, vermirəm, vermirəm. Get işimin dalıcan, get Allahım versin, vermirəm. Ala vermirəm, get işimin dalıcan. Ay cıvam abi. Ha nedir? Gözlerinde cın oynuyor. Şeytanın biri şeytan. Şəhristan-ı Xorasan, Kəndistan-ı Gülüstan. Biçari binəva. Oğlumun adı nədir kişi? Əl-Abbas. Əl-Abbas. Pulun var kişi? Var. Pulun var yazarıq da. Давай вот это посмотрим. Ой, какая прелесть. Вот это покажите мне, пожалуйста. Ne istəyirsiniz? A, bu dədə, bu dədə. Bir dəqiqə, bir dəqiqə. Mənə görəm. Davay, davay, pasmaq. Buyur. Buyur. Yaxşı işdir, əla işdir. Su da polajı. Başqasını göstər. Bir dəqiqə. Smari, qan krasiva. Krasiva, krasiva. Mən ölüm krasiva. Aha. A, nədək mi, pažalşı? Pah, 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 pah. Əla, özüm ölüm əla. Красавчик, муа! Ты просто прелесть! Аде, он это вернул себе мне? А? Не вернул себе. Что будет? Ренгю, да? Ренгю? İrandan gəlib paraxodla, valla billa. Adəcə, ondan andı ki, özümü öldürmə ginən. Bunun yardan çoxu həna deyil, zəngdir. Tez o pulumu ver, ağam gözləyir. Ah, bu sənin pulu, o da sənsin. Bu da sənin qulun. Ha, son qulunun kürəyi hökumətə söykənir. Bir şəhərin ki, qılavası, qılavası matçı ola. Orda nə qoç ya? Danışığım ələ, biz ney bə? Ara, mən sənə deyirəm ki, bu şəhərin qılavası Petroviçdir. Nəslimiz Qarabağda ən məşhur nəsildir. Bizə şərəfxanlılar nəsli deyərlər. Mənim babalarımın Şuşa mahalının abad olunmasında böyük xidmətləri olub. Salam edin. Mrs. Nobel. Hoş geldiniz. Mr. Nobel. Is that a gift, monsieur? Thank you. Gide sağ. Gide.
Cənab Nobeli xeyriyyə gecəsində görmək bizim üçün xoşdur. It's a great pleasure for me to see Mr. Nobel on the philanthropic party. Mr. Nagiyev. Mr. Nagiyev. It's our duty my take part in your protest. Cənab Nagiyev, Cənab Nagiyev, sizin xeyriyyə işlərinizdə iştirak etmək bizim borcumuzdur. Hoş gelmişsiniz. Buyurun. Thank you. Mr. Lütfeli Bey. Buyurun hanım. Nobel'in arvadı hoşuna geldi. Bilirim. Eyleşin, xahiş edirəm. Mədəndə işlər necə gedir? Ağamızsa birinci arvadını hiç evden bu ayrı çıxarmaz. Ama Gürcü kızına... Xaricdə ləl cəvahiratdan paltar çıxır. Bəsdə. Nə bəsdir? Ağa Musa, nə qədər saldın? Sən nə qədər saldın? Mən 100. Sən salarsan da. Sənə nə var ki? Sən hökumətsə, qılıncığım dal kəsir qabağı da. Mənim neyim var? Yetim adamım. Nə atam var, nə anam. Əvəzində iki arvadım var da. Bizə dördü düşür. Sən öz dərdini çək. Yaxşım, ağa Musa. Sizin xəstəxanada bizim əskərlər də yata biləcək? Zəmanı yuxudur. Kafirə də, kəsraniyə də rəhmi gələndir. Sizin üçün də bir şey fikirləşərik. Cənab Şubinski. Ağa Musa, əlin cibində olsun. Cibim var ki. Sağ olun, oğlum. Pavel Petroviç şahiddir ağa Musa. Biraz əvvəl oğlun ağa İsmail bir şax yüzlü yatdı. Sənsə... Atam atam, o ata. Ona nə var ki? O, milyoner Nağıyevin oğludur. Mən kimlə oğluyam sonu xanım? Zaman satan, biləcərli Nağının. Gedək qızda. Ağa Musa, mədənlərinizdə şuluqluq salan yoxdur. Əşi, dünyada yəni, məndən də şuluq adam var. Bir şey olsa xəbər elə, köməkli gedəlim. Çox sağ ol, sağ ol. Pavel Petroviç. Üzr istəyirəm. Qulluq sahibi olasan. Ooo, ağa Musa. Əşi, valla sənin kimi qohumu olan cənnətliydi, eh? Əlbəttə cənnətliydi. Hə, yenə deyəsən işin düşünmən, ay Şəmsi. Hə, eyrola. Çəkinmədi. Hə. Əşi, nə işim düşəcək? Mən səninlə fəxr eləyirəm, ey fəxr. Dolamızam məni. Deyibdir, bu nə söz? Bəs onda nə deyirsən, hə? Mən sənə bir sirr açım. Sən də əvəzində o işi mənə düzəldərsən, yaxşı? Güzələ, sözü de. Ağa Musa, deyirlər ki, güya sən realni məktəbin inşasına düz bir ətək pul vermişsən, düzdür? Qaletri onu deyən adam. Əcdən başqa. Babam bütün şəhər danışır, ey? Vermişəm. 3 manat. Deyirəm də, ağa Musa 60%-ni verməz. Nə? 60%? Löş verin, balam. Deyəsən, həcinin oyundan bir xəbər səni. Həci boyuna götürüb ki, tikiləcək realni məktəbin inşasını səylə özünün pulu hesabını ödəsin. Axundağa da bilmir. Xeyr, dua da verib.
Əlimiş. Axın dağı da bilir. Xeyr dua da verir. Şəbaxa, ay şəmsi. Məni soğuşan olsa, deyərsən ki, buralardadır. Bildin? Ağa, o məsələ düzələcək. Arxayın ol, düzələcək. Nədən sahib döyü? Çox sağ ol. Soğuşan olsa, deyərsən ki, haradasa buralardadır, hindi gələcək. Yaxşı, deyərəm. Sağ ol. Sağ ol. Ay, atanla. Havayı heç kim, heç nə demir də. Nə əcəb Gürcü xanımını gətirməyib? O işini bilir. Cənab Nağyevin faytonu! Kozi! Ha, nə oldu? Nöt bantdan vurmadı. Kozi, Allaha and olsun Kozim, nöydün səsini eşidirəm. Ətri burnuma vurur torpağın altdan. Mən sənə sözümü demişəm. Kozim, ölüm ayağın altında Kozim. Borç ver nə olar? Əgər nöyt çıxmasa, torpağı satıb borcunu qaytarıram, Kozim. Hə, nöyt çıxmayandan sonra kimdir səndən torpaq alan? Kozim. Ara, sür. Kozim, borç ver. Sür. Kozim. Hazinaya. Qurban olur, Kozim. Borç ver. Kozim. Kozim. Sara, Leyla, gəlin yanıma. Gəlin gözəlləri, gəlin. Ay, sağ ol. Ağamı səni görmədin. Deyəsən, getdi. Bu zalim balası, düzələn döyüldə. Cəmi 3 manat pul verdi. Ağalar, mən hazır. Tərpəmin. Diqqət, çəkirəm. Hop! Ay maşallah, ay bərəkallah, Mehdi sağın üstüdür ki. Gedim, hala gedirsən? Oh, başım. Gel görüm, gel, gel, gel. Allah! Ay, bunu koy güzel. Day, day poçunu, day, day, day. Anam, Allah! Yok, göğerçinindi. Onda işinde o. Maç, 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 maç. Ah, ay! 500 mən getdim, sen sen. 500 de mən getdim. Ay, maşallah. Hoş gelmişsin hala. Akşamınız xeyir. Oyuncaq varsa. 500 de mən getdim. Səhərdən oynayırlar. Xeyli gəlirimiz var. Mülk, bağ, vətəgən. Mən pas. Sən nə edəmsən? 3 dənə mülk almışam. Bir balı vətəgəsi. Bir dənə də bağ. Sənədlər də ki, hazırdır. Xərci nə qədərdir? 500 de mən getdim. Cəmiz 55 min. Min var. Fətəli bəy, sənsən. Mən yatdım. Mən pas.
Mən də pas. Açıl görüm. Həmdi bəy, oynayırsan? Payla görüm ala. Nəyin var? Heç nə. Pulun yoxdur, oynamıram. Bir saatdan sonra gəlirəm. Sən ilə sən, səninki bugün də gətirmədi. Ağa, ay ağa, mülkümü sattım, bətəcələrimi də sattım, Çadırovda bir imarətim var, nə verirsən ona? İki mərtəbəlidir, keçən il tikdirmişəm. 10.000. İnsafın olsun ağa. Onun 80.000 qiyməti var, nə danışırsan? 10.000. Yaxşı. Qonzi. Bali. İşini qutardı. Bali. Əlini dəyiş, tez aşağı düş. Sən bizə lazımsan. Pulludur. Ağa, pulum mənə düşdü. Çox sağ ol. Mülkümü qaytarmaq istəyirəm. Götür pulu, qaytar ömrü. 20.000 almışdım. 70.000. Nə? 20.000-ə alıb 70.000-ə satırsan? 70.000. Ara sürüm ayağa. İndi ara sürüm ayağa. Dəniz qırağına. Başla. Mm-hmm.
ve viyyesi. Ay bu sesin yiyesi. Biz onun ardınca düşüp gedirik. Al bu pulu, apa ver oxuyana. O, pulun nə olduğunu bilmir. Bəs o nə bilir? O heç nə bilmir. O oxuyur. O səsdir. Harada yaşayır o elə? Bu dünyada yaşam. Dəliyəm sizimi çıxarın. Sözlüyü deyil. Dur, düş qabağıma. Dur. Hara gedirik? Cəhənnəmə. Cəhənnəmə gedib heç gəlmiyorsunuz. O? O, bu lap sütdən yanıqdır ki. Dur, dur. Dur. Atam, atam, istənmə. Gedəydiyorsunuz, gedəy də. Bir söz demirəm ki. Bugün mənimki lab məlikədən gəlib, ha. Kəbirət çıxartansınız, həcinin teatrındansınız. Oh.
Bəli, xanım. Kübra? Bəli. Ağa gəlmədi? Yox. Heç zəng də eləmədi? Kim? Ağa da. Ha, yox. Ne üçün? Nə bilim? Hara götürmüsün mənə ala? Hamısı, gəl çəri. Keyfə gətirmişim. Keyfə. A, keyfə? Keyfə, gəl çəri. Gəl, gəl. Bə, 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 bə. Ala, bura lan Petro Duvarəsdir ki. Buyur, ağamsa, kes çəri. Öz öyün kimi. Ay, sağ ol. Ağa, kəllə qəndimi görüm. Eşi, kəllə qəndim buradadır, çatacaq sənə. Ne istiyorsun məndən, atam-atam, hə? Heç nə, ağamsa, ne istiyorsun? Atam-atam. Deyirəm, yiyək, içək, kefiliyək. Beş günlü dünyadır. Sabaha kim ölə, kimi qala? Ağamsa, necəsən? Alaqoz kimi, sözlü de. Gözlü kimdir? Biz sənə girov götürmüşük. Zən gelirsən evə. 200 min manat götürüb gəlsinlər bura. Biz də səni buraxaq. Götürürsən kəllə qəndivi, çıxıb gedirsən evvə. Valla, sən mənə tanış gəlirsən. Amma inanmıram ki, mənim tanıdıqlarım içində belə adam ola. Ala, məndə 200 min mapul mu? Yoxdur. Yox. Ağamsa, səni öldürərəm axı. Ala, tam ki, məni öldürdünüz. Cibizi nə girici? Ola bir deyin, aldır eləyirik də. Sən görürsən? Yox. Yox. Cənab da giv. Yox, yox. Ağa evə hiç gəlməyib. Xeyliyə gecəsindən sonra kazinoya gidip, kazinodan çıkıp çıkmağına. Al, sen son bir yansılık eleme. Sen hiç bakan da yoktu. Güç şoğalı. Az, yıkıştır özü ya. Ağa Musa, gecədir. Ben sana demedim, yiyek, içek, kefil yiyek, şenlene. Sonra görev başımıza ne gelir. Hara tələsirik. Ha, bunu bildik. Sen hayatını da gördük. Siz de bundan sus. Daha mısın? Sana bir saat vaxt veririk. Biz diyen elə dün, elə dün. Eləmə dün. Gözündən küs. Öldürün. Yok. Ağız, mən sənə üçün o bu döyləm, ha? Salasan altıva, sökəsən ciblərini, ya. Ağa, kişi deyilsən? Kişi? Doğrudan? İnanmıram, axı. Çıngızıç, bəyər, səni mütlü atmasam, atamın oğlu dövdəm. Yaxşı, ağa Musa. Gələrsən evə. Ne millet sana ağız? Hı? Deyirəm,
Hansı millettensin? Ne yapayım e? Ay maşallah, ay maşallah. Nana. Sakla, sakla, sakla. Ama yaman, ovayı keyif verdim sana ya. Ağız, dur görüm. Gizle. Ağa mısın? Bak sana diyeyim. Azam vakti, seni bu kızla lütüryan eleyip, biri bürüze bağlayıp, aparıp atacak günün gün arta çakın yıkala eski küçüğe. Bildin? Ala yer ala. Bacarmıram. Bacarmalısan. Birinci defa değil ki. Zalim oğlu iki ayağında bir başmağa direyip. Ayaklarını çıkart başmaktan. Agabala İsa oğlu yadından çıkıp. Öldürek. Yok. O biri. Balvan. Oldu. Trogay. Ne? Ne? Akşamınız hayır Cenab-ı Şubinski. Şehirde sakinlikti. Öyle bir ki var Cenab-ı Şubinski. Dikkatli olun. Oldu Cenab-ı Şubinski. Hayır efendim. Varansı Daşkov geldi de, gitti de. Niye geldi, niye gitti? Hiç kim bilmedi. Cenab-ı Şubinski. Yuhunuz gelmiyor. Oo, Cenab-ı Tagiyev. Sizi koruyoruz. Pavel Petrovic. Herden bizi koruyandan biz özümüzü korumalı oluruz. Sözlü adam okşuyorsun. Birden gece güneş çıksa, onda nece? Başa düşmedim. Yarım saatten sonra Ağa Musa denizin sahiline gezmeye çıkacak. Ben oraya gidirim. Geler beni gözlemeli olar. Yolunuzdan kalmayın Cenab-ı Tagiyev. Ağa Musa'nı görsen, deyinen hacı seni sahilde gözleyir. Eğer işti, gelmese. Sür abala. Musa, sen Allah necə dözdün bu dərdə, he? Amaliyemin her şeyi danıştı. Özünü o yara koyma. Yaxşı da sen Allah, 100.000 manattan öter, niye böyle bir keyfləmsin? Hacı. Ha? Sen deniz qırağında İlahi ses eşitmişsin. Ne ses? O reallı mektebin tikintisine ne kadar pul lazımdı? 100.000,
101.000 veririm. Sen ağa Musa. Ha bala, tez haber ile hatircem olsunlar, ağa Musa menden. Hoşçakalın ağa, ha! Ağa Musa, Tanrı bu günah dünyasında hamının çiğnine taşımak için bir yük koyuyor. Ona ömür yükü deyirler. Ömür yükümüz ne kadar ağır olsa, izimiz de o kadar derin kalır bu dünyada. Bununla Tanrı'ya yükselir. Yoksa bu fani alemde yaşamaya değmez. Siz de dünyanın işi geçermiş. Acaba sen ne için dünyaya geldin? Vah! Yüz defa demişim ki buranın hepsi örtülü saklıyorsun. Lütfen! Hacı! Kulluğunda oğlum Can Hacı. Seher sen adamlar tapşırmıştım ha. Ha. Onların hesabı ne kadar eliyor? Ay acı. Utanma de. Onlar hele gitmiyorlar ki. Diyeceksin, otururlar Can acı. Bilirsen, ay acı. Bilirsen bir keyif dediler ki gel göresen. İstiyorsan ki düzün bak. Ağa Musa ne diyorsun gide. Ne zemez rahat acı. Gidelim Can acı gidelim. İçeride bilirsen ne alemle var. Ha? Okuyorlar. He. Şiir diye var, okuyor var. Gidelim Can Hacı, gidelim. Buyur içeri Can Hacı, buyur içeri. Hay Aziz, yine Zirzami tiyatrosudu. Gel ağa Musa, gel. Bu tiyatrdı. Dökülmüş dişler üstünde dururdu bir beyaz hende. Ne müstehsi gülüşlerdi hayata karşı medfende. Bütün gözler turalabu dikende, hakizarında. Tebessüm dari heyret zaridi dişler mezarında. Aferin! Bu matemgah dünyaya gülürdü sanki ölmüşler. Yer üstünde beşer ağlar, gülür halka gömülmüşler. Eyvah! Çerh-i feley eyledi xar. Oynadım, tutmadı nəqsim. Evimi yıxdı qumar. Aferin, student. Var yoxum, getdi əlimdən, həp uduzdum nə ki var. Məqsədim olmadı hasil, məni biar, ölürəm. Ölürəm. Olmadı dərdimə dərman, dəxin açar. Ölürəm. Məhəmməd Təqidəndir. Şiirin ikinci bəndidir. Üçüncü misranı düz demədün. Düz demədün, düz demədün, düz demədün. Mümkün olduqca fələk mənsubəsindən qıl həzər. Nətəkim xali deyil bidağdın əksindən buna. Allah! Aferin! Bəyan! Zər vacibdir. Yoxsa zərə qiymət verən? Dünya içdədir, yoxsa çöldə? Sualların cavabları kimdədir? Sualları kimə verək? Harada verək? Hə? Sən öz suallarını dərk edib sual verirsən? Yoxsa sual sənin deyil, səndən keçən sual? Hə? Mən bu sualla doğulmuşam. Öz sualın var? Harry! Heç olmasa bir suallıq ömür yaşaya bilmisən, hə? Dönüş! Harry! Ver sualını! Ver! Ver sualını! Dünya nədir? Sən hüsnüdə, sən işvədə əsla bəşər olmaz. Olsan,
sən olarsan, dəxi səndən digər olmaz. Bu iş və bu rəftar ki var səndə nigarım, yüz Yusif-i Misr olsa qapında nökər olmaz. Heyrana mürəssamə ki çəkmiş belə surət, xilqətdə sənə oxşayan incə əsər olmaz. Ayəzi, görürsən, bulan pul olsa belə danışadılar. Ayağa, Allah bunlara böyük ruh verir, ruh. Dünya nədir? Təllüqaltı, əndişəyi mövtüdür həyatı. Dünya duracaq yer deyil, ey can, səfər eylə. Allanma anın feylinə, ondan həzər eylə. O məni sevir. Sevir, sevir. Sən mənim taleyim. Mən artıq cəhənnəm odlarından qurtardım. Baxınız! İşıq yadrolar ağlayan, şeytanların qoynunda ağlayırlar. Ağlayınız dostlar! Ağlayınız! Sizin de o kadar hoşbaxtsınız ki! Gel otur! Hoşbaxtsınız ki! Otur! Hoşbaxtsınız ki! Sakin! Dostum düşmanıdır! Məqsəd o canlar canıdır! İlki! Bu dünya fanidir! Dünyanı dərk etsən körür! Körür! Yolun sonu! Buyur. Heçlik. Ölüm nədir? Doğuluş. Afərin. Bəs söz nədir? Nöqtəsinə qədər deyilmiş həqiqət. Elra. Uyma ey dil, xəlqədə yoxdur sədaqət, rəngidir. Məscüdü meyxanə rəng, eş ibadət rəngidir. Mey, riya, məşuqə, vəş, hüsn-i vəcahət rəngidir. Rəngidir hər dürlü matəm, hər məsərrət rəngidir. Ağla ey əbnay xilqət, cümlə xilqət rəngidir. Görmədim bir zərri xalis bu teyin asutidə, mənəvi min ləkkə gördüm ləlidə, yaqutidə. Biqərəz insan olur görmək fəqət tabutidə. Bilməzəm, varmı sədaqət aləmi lahutidə? Azma fikrim, cümlə icazı kəramət rəngidir. Bir zaman vardı ki, mən həm fikridim zühad ilə. Sonra gördüm, fərqi yoxmuş zahidin cəllad ilə. Dedim, ey yaş olmalı, ta gün keçə mütad ilə. Cümləyi şünuşu gördüm, müxtəlif fəryad ilə. Anladım ki, zəhd-ü təqva, eyş-ü işrət rəngidir. Qıl təsəvvür bir daha şairlərin xülyasını, aşiq-i zarın başında seyr qıl sevdasını. Qəbri aç, göstər ona şirinini, leylasını, bir ayılsın da düşünsün gördüyü röyyasını. Bax, deyər, bütün eşq-ü məhəbbət rəngidir. Tapmadım aləmdə bir həmdəm ki, olsun bir ya. Görmədim heç kəsdə bir niyyət, qəlbdən... Əziyə deyərsən, mən getdim. Kəllə qəndi bölüb, orada oturanlara şirin çay verərsən. Başlama. Ağa, içəridə oturanlar elə güzəl insanlar ola var ki,
Öyle geçen şehirler, gazeller diye var ki, adam da bir ipart diye var. Nizami'den, Fizuli'den, Nesimi'den, Seyidaz'ın. Hanbal! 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 Ha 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 ha!